Boeing şirkəti və Amerika ordusu düşmənin uçuş aparatlarını məhv etmək üçün nəzərdə tutulan lazer döyüş sistemi hazırlayıb. Lazer silahının adı HELM-dir. High Energy Laser Mobile Demonstrator. İngilis dilindən çevirərkən onun adı belə səslənir. Yüksək lazer enerji daşıyıcısı. Lazer topunun litium-ion batareyalarının köməyi ilə 10 kW gücündə şua buraxmaq qabiliyyəti var. Lazer şuası ilə əksər uçuş aparatlarını sıradan çıxarmaq, məhv etmək mümkündür. Hədəfə yönəldilən şua qısa vaxtda onu qızdıraraq sıradan çıxarır, işləməsini dayandırır və ya partlatır. Lazer silahının Florida ştatındakı poligonda keçirilən sınaqlarında 150-dən çox hava hədəfi dəqiqliyi ilə məhv edilib. Məhv olunan uçan obyektlərin sırasında pilotsuz uçuş aparatları, müxtəlif artilleriya, 60 mm-lik mina atan mərmiləri, raketlər də olur. Yüksək texniki imkanlara malik maşın üzərində quraşdırılan səyyar lazer qurğusunun heyəti cəmi 2 nəfərdən, sürücüdən və dizüstü bilgisayarla silahlanan operatordan ibarətdir. Lazer topu adi internet oyununun idarə etmə sisteminə, məşhur Microsoft Xbox oyun nəzarətçisinə uyğunlaşdırılıb ki, bu da onun bir operator tərəfindən çox rahat idarə oluna bilməsini təmin edir. Bu sistem o qədər sadədir ki, onu idarə etmək üçün xüsusi bilik, bacarıq tələb olunur. Boeing şirkətinin nümayəndəsi Kurt Warden bildirib ki, lazer silahının o qədər sadə idarə etmə sistemi var ki, onu hər kəs hazırlıq keçmədən idarə edə bilər. Artıq bu lazer topunun Amerika ordusunun arsenalına verildiyi haqda məlumatlar da yayılır. Onun döyüş şəraitində istifadə olunacağı istisna olunmur. Hələlik isə mühəndislər lazer qurğusunun daha da təkmilləşdirilməsi istiqamətində çalışırlar. Lazer silahını hazırlayan mütəxəssislər onun gücünü dəfələrlə artırmağı, 50, 60 və 100 kW-a çatdırmağı planlaşdırırlar. Bu isə lazer topu ilə daha uzaq məsafədə yerləşən hədəfləri məhv etmə imkanı yaradacaq. O da qeyd olunur ki, lazer silahının istifadəsi ənənəvi silahlardan qat-qat ucuz başa gəlir. Bu silahın istifadəsi zamanı məsrəflər yalnız onu daşıyan avtomobilin yanacağına sərf olunur.